Leder rayonunun Lermərud kəndində baş verən torpaq sürüşməsi nəticəsində kənd sakini Nəbulla Baxşiyevə məxsus ev yaşayış üçün tam yararsız vəziyyətə düşüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verildi. Bundan başqa, rayonun Dizdipoq kənd sakini Şir Şirqasım Əşrəfova məxsus ev də qəzalı vəziyyətə düşüb. Bununla əlaqədar vətəndaşın müvəqqəti yaşayışı üçün çadır ev qurulub.